Gürcüstanda gündem değişmir. Bu, təbii ki, Qərbin təzyiqləri fonunda oktyabrın 26-sında keçiriləcək parlament seçkiləridir. Son məlumatları öyrənmək üçün indi biz Tbilisiyə bağlanırıq. Gürcüstan təmsilçimiz Ruslan Həsənov ətraflı məlumatları bizə çatdırır. Birbaşa bağlantıda. Ruslan, buyurun. Bəli, Lailə, Gürcüstanda seçkiyə vaxt yaxınlaşdıqca həyəcan da artır. Parlament seçkisinə cəmi 3 gün qalır. Hazırda sakitlikdir. Paytaxt Tbilisi Hakim Partiyanın seçki proqramının yekun tədbirini hazırlaşır. Hazırda Azadlıq Meydanında sabahki tədbirlə əlaqədar möhtəşəm bir səhnənin quraşdırılması işləri gedir. Sabah, yəni oktyabrın 23-də saat 19-da Tbilisinin Azadlıq Meydanında Hakim Partiyanın seçki proqramının yekun tədbiri olacaq. Hakim Partiyanın rəsmi dairələri, hakimiyyət nümayəndələrinin çıxışları olacaq. Xalqla görüşü keçiriləcək. Tədbirlə əlaqədar olaraq Tbilisinin bir sıra küçə və prospektlərində nəqliyyatın hərəkəti məhdudlaşdırılacaq. Artıq müəyyən küçələrdə qadağalar bugündən tətbiq edilib. Bu barədə Tbilisi meriyası da məlumat yayıb. Meriyadan verilən məlumata görə hərəkətə məhdudiyyət oktyabrın 23-ü saat 00-dan tədbir başa çatana dək qüvvədə olacaq. Eyni zamanda təhlükəsizlik tədbirləri daha da gücləndirilib. Çünki seçkilər zamanı təxribatlar gözlənir Gürcüstanda. Elə bu barədə ötən gün baş nazir İrakli Qobaxi bir daha ictimaiyyəti ayıq-sayıq olmağa çağırdı və dedi ki, seçkilər zamanı təxribatlar gözlənilir, amma dövlət ayıq-sayıqdır və biz heç bir təxribatın baş verməməsi üçün hər şeyi edəcəyik. O, eyni zamanda 2 gün əvvəl Gürcüstan Avropa İttifaqını seçir mitinginə də münasibət bildirdi. Stat, bütün partiyalar, bütün QHT-lər, Salome Zurabişvili və hamı bir araya gəldi, amma Azadlıq Meydanını doldura bilmədilər. Azadlıq Meydanı dolu deyildi. Bu uğursuzluğu ört-bastır etmək üçün köhnə aksiyaların görüntülərini yayımlayırdılar. Hətta bizim aksiyamızın görüntüləri də araya qarışıb. Bir konkret yerdə aksiya keçirəndə və həmin yeri doldura bilməyəndə bu deməkdir ki, seçkidə heç bir şansınız yoxdur. Statın sonu. Sabah Hakim Partiyanın Azadlıq Meydanında keçiriləcək tədbiri insanların hakimiyyətə etimadını və dəstəyini sərgiləyəcək. Çünki Tbilisidə yaşanan APABA bunu belə deməyə əsas verir. Sonda onu da diqqətinizə çatdırım ki, müxtəlif xəbərlər gəlir. Qərb seçkidən sonra qarışıqlıq yaratmağı planlayır. Tbilisidən təqdim etmək istədiyimiz məlumatlar bunlar idi, Lalə. Təşəkkür edirəm sizə, Ruslan.